Sağlam dostlar, hoş gördük her birinizi. Dostlar bugün şirniyat günümüzdü. Artık Noruz bayramımızın hazırlıklarına başladık. İstəyirəm ki, yine şirniyatlarımı sizinle bölüşüm. Bilirik ki, Noruz bayramımızın en güzel şirniyatları paxlava, şəkərbura, badambura, qoğaldır. İndi başka şirniyatlar demək olur, ancaq əsil rəmzi demək olar gözəlliyi, bu bayramın gözəlliyi bu şirniyatlardır. Bugün sizinle bölüşürəm şəkər burayla badam buranı. Bir de ballı tort hazırlayıram dostlar. Hası ballı tort? Yeni ildə hazırlamışdım. O ballı tortu dəfələrlə bizdən izləyicilər istədi. Sadəcə vaxt edib pişirəmirdim. İndi onu paylaşacağım. İndi birinci şəkər buramızı xəmirinə qataq. Şəkər buranı xəmiri üçün 6 stəkan un, 1 üçün 1 çimlik duz, 250 gram əridilmiş, mən yenə final yağından istifadə edirəm dostlar, əridilmiş yağımızı da tökürəm. Üç ədəd yumurtanın sarısı, bir dolu olmayan xörək qaşığı şəkər tozu, yarım çay qaşığı qurumaya aid ilıq suyla da xəmir yoğururum. Dostlar, mən südlə yoğurmuram. Südlə yoğuranda şəkər bura quru çıxır. Ona görə həməşə aid suyla yoğurmuşam. İndi yeni ildə paylaşmışam şəkər buramı görmüşsünüz. İndi də Noruz bayramımızın gözəl şirniyyatlarındandır. Resep isteyen hanımlarımız var. Buyurun, biz axıra kadar izleyin. Her anını, her dəqiqəsini sizinle bölüşürüm ki, təkliyini siz de rahat pişirə biləsiniz. Bir porsiyadan 25 ədəd şəkər buramı çıxır. Yəni mənim özümün kündəmlə. Yəni siz bunu kiçildir, böyülə bilərsiniz. Ancaq normal ölçüsü 25 ədəd çıxır. Kündələrimi etdim dostlar. İndi qoyuram soyuducuya. Yarım saat qədər soyuducuda qalsın. Biz ona kimi həm badam buramın, həm də ballı tortumun yanar pətəyində onun xəmirini qatdım. Qoyaq buğun üzərinə. Ondan sonra başlayıb şəkər buralarımızı doldurub bükürəm. Arı pətəyimizi hazırlayıram dostlar indi də. Arı pətəyi üçün nə lazımdır? 8 dənə yumurta, 3 stəkan şəkər tozu, 2 çay qaşığı soda, 4 xörək qaşığı bal, apardığı qədər un, 1 stəkan yarımda duru yağ. Dostlar, demək
Əlimdə gördüyünüz bal xalis baldır. Hansı ki bilirsiniz ki mən özüm şirniyyat üçün evdə bal hazırlayırdım. Onu sırf şirniyyatlar üçündür. Bu balı mən əgər indi tanıyanlar bilir bizim mətbəx reseplərindən, qardaşım Samirgilin mətbəxindən Astaradan arıcı vidadi. Biz ona zakaz elədik, gətirdirdik. Dünən yox, o biri bir zakaz etdik. Dünən bizə bu balı göndərdi Astaradan. Çox sağ olsun. Demək dostlar, bunu mən indi bugün məzun hazırlayacağım. Bilirsiniz ki, neçə vaxtı işim çoxdur. Həqiqətən çox özümdə də yorğunluq hiss edirəm. Ciddim çox düşüb. Həkimə getdik. Həkim dedi ki, mən sənə dərman iynə yox. Bu dəfə sənə məsləhət edirəm ki, iynə dərmandan git xalis bal, qoz, ləpəsi, ondan sonra çuğundur, alma, yer kökünün sokunu çəkic. Bu sənə daha da dərmanlardan çox xeyirlidir. Bugün biz demək, müdadi qardaş göndərdiyi balı həqiqətən də dostlar, demək olar, gözəl o cənnət məkanı olan Astaranın dağ ətəyinin ətiri, çiçəklərin gözəl ətirini kəş sizə burada duyura biləyim. Ancaq həqiqətən də çox gözəl ətiri var, çox gözəl şəffaf rəngi var. İndi bugün ondan mən özümə həkim dediyim əcindən hazırlayacağım. Videomuzda paylaşacağıq. Hidayət qardaş özə sizi canlı-canlı oradan göstərəcək. Videosunu göndər bizə də. Mən özüm xahiş etdim ki, göndər. Mən o prosesə baxmaq istəyirəm. O prosesi mən sizə balaca bir fragment təqdim edəcəm. Hörmətli izləyicilərimiz, indi hal-hazırda yəni bal süzmə prosesindəyik. Baxın, balın qaymağıdır. Əgər qaymaq tutulmasa, bal süzür deyəcək. Həmən indi qaymağı tuturur. Mən də yəni payız balı ən yetişmiş ballardan biri sayılır, yəni ən yetişmiş baldır demək olar. Amma üstü pulunlanırsa bu qaymaq da ki, çox heyirli bir şeydir. Yəni balın qaymağı daha çox müalicəli əhəmiyyətləri olan bir şeydir. Yəni bizdə də həm balın qaymağı, həm arı, bütün arı məhsulları, həm belə arı südü, çiçək tozu, propolis kimi arı məhsulları, yəni arı zəhərindən başqa bütün arı məhsulları bizdə var. Və siz də bu cür məhsulları əldə etmək üçün bizə müraciət edə bilərsiniz. Bizim nömrələrimizlə əlaqə saxlaya bilərsiniz və sizlərə təklif edəyərik və yarmarkalarda, bal sərgilərində həmçinin öz onlayn satış kimi yəni sizə təklif edəyərik. Demək dostlar, həqiqətən də zakaz etməyə dəyər Azərbaycanın, dünyamızın hər bir yerinə çatdırılma mövcuddur. Buyurub, zakaz edə bilərsiniz. Həqiqətən də gözəl Astaranın gözəl xalis balı. Demək dostlar, 8 ədəd yumurtadır. İndi bugün bu xalis baldan da elə arı pətəyimə istifadə edəcəm. Biraz da mikser ilə ağırana qədər qarışdırırıq. Dostlar, indi suyumu da qoymuşam qaynasın. Qoyaq buğun üzərinə. Balla sodanı qıraqda ayrı hazırlayıb tez dökürəm ki, tez başa gəlsin. İndi xalis balımızdan tökürəm. Deyərsiniz ki, niyə özün hazırladığın baldan tökmürsən? Hal-hazırda balım yoxdur, qutarıb. Bugün də yadımdan çıxdı hazırlamaq. Artıq şirniyyatı hazırlamalıyam deyən. Çox düzdür. Xalis balından çox gözəl çıxır. İndi effektini də görəcək, siz göstərəcəm. Ancaq mən bunu sırf dərman üçün gətizdirmişəm. Bir də sabah-sabah uşaqları yemək üçün. İndi
Məcburam bundan tökürəm ki, şirniyyatımı da hazırlayayım. İki çay kaşığı da soda tökürəm. Artık hazırdır. Bunu tökürük karşımızın içerisine. Badam buramızın xəmirini qatıram dostlar, 8 stəkanın. ...200 qram yağ, yenə fenar yağını istifadə edirəm. Bir çay kaşığı quru maya, bir çay kaşığı da şeker tozu. Üzerine biraz da kaynar su dökürəm. Yenə halallıq üçün tuz dökürəm. Üç xörək kaşığı da şeker tozu. İki yumurtanın sarısı. Üç xörək kaşığı da dostlar xama tökürəm. Xanımlar soruşur, xama hasından fərq etməz. 15%'li, 20-25%'li. Yani evde kimin əlinin altında nə var, gücü hasına çatır almaq fərq etməz. Aparamızda artık köpür, bunu da tökür. Ayrı suyla da xəmir yoğururam. Bir adet de vanilini tökürəm. Xəmiri baxın dostlar, o kadar yoğururuz ki, xəmir əlimizdə tam yetişir. Dostlar, bu mənim birinci səmənimdir, hansı ki arpa ilə buğdanı bir yerdə əkdim. Çox gözəl, qəşəng, şirin bir səmən olub. Bu da ikinci səpdiyim səməndir. Artıq üzərini açdım. Göyərməyə doğru gedirlər. İnşallah ki, çərşənbəyə Novruz bayramına lap gözəl olar. Çərşənbəyə də istədiyimiz qədər olar. İstədiyimiz üç mərtəbəni inşallah bəziyərik. Dostlar, demek bütün xəmirlərimin hamısını qatdım, hazırladım. İndi sizə qeyd elədiyim, hansı ki xalis baldan dediyim məlhəmi hazırlayıram. İndi buna lazımdır qoz. İndi qozumuzu qırıq hazırlayaq.
Demek dostlar, şimdi ləpəmizi çok xırdı da yok, çok da büyük yok. Biraz böyle orta doğruyuruq. Demek dostlar, bize yarım litr bal lazımdır bu mercan hazırlamak için. Bir istekanda doğranmış qoz, bir çay kaşığı zencefil, yarım çay kaşığı da darçın. Şimdi balımızı tən yarı bölürüm. Biraz bal, biraz boz dökürüm ki tam karıştırabilirim. Bir çay kaşığı zencefil dökürüm. Dostlar, bilirik ki zencefil her bir şeye xeyirdir. Öksürəyə, soyuq dəyməyə, immuniteti zayıf olmağa, her bir şeye dərmandır. Çay kaşığı da darçın tökürüm. Tam karıştırdıktan sonra ağzını örtürüm. Koyuram ev temperaturunda 3 gün bir otakta kalır. Sonra istifadə edirəm dərman kimi. Hazırladım halis balına. Yəqin ki inşallah səbəbini görək. Usta, şəkər buramızın içliyini hazırlayıram. Mən bunu dəfələrlə qeyd edirəm ki, indi bunu mən hal-hazırda evim üçün hazırlayıram. Düzdür, bilirik ki şəkər bura fındıq ləpəsindən olur. Mən amma fındıq ləpəsindən evdə sevmirlər. Mən ona görə qoz ləpəsindən hazırlayıram. Düzdür, zakaz olanda fındıqla edirəm. Ancaq indi 300 gram çəkilmiş qoz ləpəsinə 1 stəkan yarım şəkər tozu tökürəm. Bir xörək qaşığı da hil. Vanilin vurmuram. Şəkər buramızı başlayaq yaymağa, bişirməyə. Hamısını birdən çıxarmıram. İndi 10 dənə kündəmizi ayırıram. Qalanlarını yenidən qoyuram soyuducuya. Onu pişirim. Buraqlarını biraz elimizle de yine nazildirik, ayrı suyla. Xəmirin her tarafını siladırıq ki, içini tökəndə xəmirə yapışsın. Bismillah. Doldurduqdan sonra dostlar, ehmalca iki dəfə belə yerə vururuq. Hamısını bu formada dolduraq. Ondan sonra bükürük. Hamısını büktükdən sonra yenidən üzərini bəzəyirəm.
Üstünü de streçle yine örtürem ki kurumasın. Kırağını püküreyim artık. Üzerini nakışladıktan sonra böyle adi iğne ile bir 3-4 yerinden deşirik. İçinde havası çıksın. Yığırıq soyuq sobanın üstünə yağlı kağıza. Tam hamısını böyle üzünü nakışlayırıq. Qoyuruq soyuqdur otağa. En azından 20 dəqiqə üzünün bu bəzədiklərimiz nakışlar tam donur. Sonra sobamızı yandıraq. Xəmirimiz artıq istədiyimiz qədər qaralıb. İndi burada 3 stəkan, 4 stəkan nə qədər baxın getsə tökürəm, qalanını da düşürəndən sonra tökəcəm. Mən tam nə qədər getdiyini mən sizə qeyd edəcəm. Dört stəkan un burada buğun üzərində töktüm. İndi bir 10-15 dəqiqədə unla pişsin. O zaman bu dəfə üzünü güllərlə etmədim. Sayədə bir şəkər buralar etdim. Artıq bu birinci hazırladıqlarımız donur. Dostlar, bir 18 dənəsini sümbül formasında etdim. 5-6 dənəsində nə var burada? Elə formalar eləmək istəyirəm. Şəkər buralarımız bişdi, düm malaqlar, güzel, heç bir naxışı itmədən, üzü qızarmadan tez-tez nəzarət eləsək, üzünü qoymaq qızarmağa.
Buradan buramızın yağını da eridik. 300 gram kərə yağı. Yarım stəkan da duru yağ töküb. Qoyuruq ərisin. Usta, arı pətəyimizin xəmiri də artıq hazırdır. Qatılığı baxın belə olub. İndi burada mən bunu belə yaymıram. Əlimlə, əlimi duru yağa batırıb elə yaymaq istəyirəm. İndi bir stəkan qədər un burada töküm. Yenə unumu az-az tökürəm ki, 4 stəkan buğun üzərində tökmüşdüm. 1 stəkan da burada az-az əlavə edirəm, çox qatı olmasın. Bir stəkan unumun hamısını əlavə elədim. Cəmi 5 stəkan un getdi xəmirimizə. Ölçü ilə edirəm. Diametri 28 cm olan belə qabımın ölçüsündə edirəm ki, hamısı eyni ölçüdə olsun ki, tortumuz da eyni ölçüdə çıxsın. Xəmirimizdən 2 dolu xörək qaşığı tökürük. Yenə əlini biraz duru yağa batırıb yayırıq. Qabımızı çıxarmadan da artıq şəkər buramızın sonuncusu çıxır. İndi başlayaq bunu bişirməyə. Sonuncu kojumuz da pişdi. 5 dənə belə kojlar oldu dostlar. Xəmirimizi də çox gözlətmirik. Artıq yetərincə gəlib. İndi başlayıq bunu yaymağa. Xəmirimizin altını belə stolu və yaxud taxtanı mütləq yenə duru yağına yağlayırıq. Kərə yağına yağlasaq yaxşar. Ona görə xəmirimiz duru yağına yağlamalıyıq.
Dartı. Artık badam buramızı doldururuq. İçliyini hazırlayıram. Yine 2 stəkan belə çəkilmiş 2 stəkan qozdu. İndi 1 stəkan yarım yenə şəkər tozu dökürəm. Bir çay qaşığı yenə hil. Bir ədəd də vanili. Dostlar, sobamızı isitmişəm. Yenə 150-160 dərəcə sobada da bişiririk. Pudrasını da çox vurmuram dostlar, çünki yani ev içində olduğuna görə pudralı da elə yemir uşaqlar. Ona görə laf az tökdüm pudrasını. Dostlar, bugünkü şirniyyatlarım hamısı tamamlandı. Badam bura, şəkər bura, bir də arı pətəyimiz. Hazırlayan hər kəsə nuş olsun. Qarşıdan gələn bayramlarınız bir daha mübarək olsun. Allah hər kəsə bol boğruzu versin ki, hər kəs gözəl bu neymətlərdən süfrəsinə hazırlaya bilsin. İndi çay süfrəsində də pis görüntüsünü göstərək. İnşallah ki, bəyənərsiniz. Akşam yorgunluk çayı. Çok. Adam bura şeker. Bayramı yeniden yeni tadını istedik. Çaya var işte.
bir şey.